Salam, əziz tamaşaçılar. Sizləri xoş gördük bu bizim verilişində. Saz sözü el sözüdür. Ən əsası bizim el obadan, dağlardan, el atımızdan gələn bir səs var. Saz səsi. Bu saz sesi bizi çox uzaqlara apardı. Ulu babalarımıza, gözəl torpaqlarımıza apardı. Unudulmaz bir səslər yada saldı bizləri. Bu günləri bu bizik deyə-deyə bizim bir qonağımız var. Onu ünvanlandırdıq bu verilişə. Aşıq Orxan Qazaxlı. Qazax el obasının bir övladıdır. Xoş gördük, hər birini salamlayıram. Çox sağ olun ki, məni də verilişinizə dəvət etmişsiniz. Minnətdaram öncədən. Telekanalın direktoru Məlikə xanıma minnətdarlığımı bildirirəm ki, məni də verilişə dəvət edibdi, çox sağ olsun. Eyni zamanda onu da qeyd edeyim ki, mən Aşıqlar Birliyinin üzvüyəm. Həm müəllim kimi fəaliyyət göstərirəm, həm Aşıqlar Birliyinin üzvüyəm, həm də ki, belə toyda, el, şanda. Çox maraqlıdır ki, bax, tamaşaçılarımız baxır, gənc bir oğlan, Qazaxın, deməli, yaradıcılıq birliyində bir müəllim işləyir. Saz sənətini davamçısıdır. Yəni, bu ad ki var, Aşıq Orxan Qazaxlı. Bu sənə ağır yük deyil. Xeyr, nəzərinizə çatdırım ki, mən bir 5 il musiqi məktəbinə getmişəm. Qara Qarayev adına 8 saylı musiqi məktəbində Nemət Qasımlı. Aşıq Nemət Qasımlının yanında 5 il tələbə kimi də indi məktəbin tələbəsində oxumuşam, şəhadətnamə almışam. Və bir neçə zaman keçəndən sonra əskərlik, oradan qayıdandan sonra bu yaxında bir 5 ildə ustad yanında olmuşam. Aşıq İlham Aslanbəylinin efir vasitəsindən də salamlayıram. 5 il Aşıq İlhamın yanında şəyirtlik eləmişəm. İndi siz də bilərsiniz, yəqin ki, aşıq sənətinə yiyələnmək üçün tək aşıq, mən aşıqam demək deyil də. Yəni ki, saz çaldın, qutardı. Yəni, 2-3 dənə belə hava çaldın, o qutardı, o demək deyil. Amma aşıq o deməkdir ki, ustad görməlisən, ustad görməyənin işi xam qaldı. Bizim rəhmətli ustadımız Dədə Ələsgər demişdi, ustad görməyənin işi xam qaldı. İndi belədir, aşıq ki, ustad görməsə çətindir. Mən belə bir sual vermək istəyirəm. Ümumiyyətlə, bir neçə alətlərimiz var da. Artıq müəllimsiz, yəni bu sazın yəni hazırlanmasıdır, onun telidir, hamısından xəbərdarsan. Bəli, bəli, əlbəttə. Belə bir sual var. Məsələn, tarı ümumiyyətlə ürək tərəfə tutarlar, yəni ifa edərlər. Onun tutmaq qaydası var, elədirmi? Bəli, bəli, əlbəttə. Yəni, saz salmaq, ifa eləmək hasantdır. Amma onu necə idarə eləmək, onun necə tutmaq qaydası var, elədirmi? Əlbəttə, indi. Bax, indi tarı ürəyimizə tuturuq. Bəs sazın nə bir maraqlı hissəsi var ki, onu ürəyə mi tuturlar, yoxsa siniyə? Yox, sazı həməşə siniyə tuturlar. Çünki saz həməşə başda olmalıdır. İndi bizim gənclərdən də var ki, indi bu qarın nahiyyəsinə qoyub çalan da var, nə bilim, tərsinə də çalan var. Amma elə deyil, sazı rəhmətlik dədə dalət. Əhsən də, Allah rəhmət eləsin. Mən niyə bu sualı verdim? Mən sözü sizdən almaq üçün verirəm. Yəni, istəyirəm ki, verilişimiz daha maraqlı olsun. İnsanlar sazın önəmini bilsin. Saz saytana üçün də. Saz böyük bir ozandır. Yəni, bu unudulmaz tarixdir. Yəni, bu ilə biz körpələr böyütmüşük. İnsanları dünyasını dəyişib. Bu sazın telləri. Hələ bizim bir ustadımın bir tanışı var, Aşıq İlhamın. Biz keçən dəfə məclisdə olanda bir kişi yaxınlaşdı ki, deyir, mənim deyir, uşağım da beşikdədir hələ. Deyir, mənim uşağım deyir, siz çalıb oxuyanda deyir, o uşağım deyir, onunla sakitləşirdi. Ağlayırdı uşaq, uşaq sakitləşmirdi. Amma deyir, sizin çalıb oxumağınızı deyir, qoyan kimi uşaq sakitləşirdi. İndi sazın qüdrətinə baxın da siz. Mən Orxana səmimi olmağa çağırıram və belə bir sual vermək istəyirəm.
Orxan haçansa bu sazı sinəsinə tutub sinədən gələn bir söz var idi. Ona dedi və kövrəldi. Oldu mu belə bir şey həyatda? Olubdu, əlbəttə. Nə zaman? Çünki mən uşaqlıqdan meyilliyəm bu sənətə. 2005-dən 2005-ci ildə belə götürəndə 15 ildir mən sənətdəyəm. Maşallah. 15 ildir sənətdəyəm, həm 5 il ora, 5 il ustad, yəni 10 il, 5 ildir də ki belə. Artıq neçə yaşınız var? Artıq 25. Maşallah. 26 oldu. Maşallah. Hə, elə 26 oldu. Amma mən sizə deyim ki, kimsinə aşıq sənəti biraz çətin gələr. Bəli. Amma çətindir. Biz nəyə görə indi gənclərimiz var ki, götürürlər saz çalırlar belə elə. O deyil. Amma mən sazın üstünə indi baxarsınız, aşıq Orxan yazdırmışam. Çox adam mənə qeyd edir ki, sən o aşıq sözünün deyir, yükünü bilirsən sən deyir. Mən deyirəm, o aşıq sözünü mən oraya yazdırmışamsa, deməli onun yükünü də götürməyi bacarıram ki, oraya mən yazdırmışam. Bak, qəşən sual verdiniz özünüzdə. Bəzən həqiqətən də gənclərimiz bu sazı götürür. Bu saz bir silahdır, söz silahıdır. Əlbəttə. Yəni, əlbəttə. Bugün bizim Azərbaycanın vətənpərvərliyi silahıdır. Məsələn. Yəni, hətta erməni qabağına çıxan bir alətdir bu. Əlbəttə, bu sizin də anlayışınız olar. Əvvəllər bəli. Döyüşlərdə... Mən elə ora gəlmək istəyirəm ki... Döyüşlərdə at belində sazla birinci qabaqda... Yəni, cəngavərlərimiz, qoçularımız vardı ki, bəli, düşmən əlbəttə. Qabağına çıxmamış... Birinci ozanlar gedirdi. Ozanlar gedirdi. Birinci ozanlar gedirdi, sonra... Ordu gedirdi, qoşun gedirdi bu. İndi bunu çox adam da indi belə deyək də biraz pis çıxmasın. O qədər də saz dərk eləyən adam biraz amma mən sizdən cavab almadım. O cavabı ki, siz kövrəldiniz nə zaman? Kövrəlməyim o oldu ki, belə bir şey deyim də. Aha. Bizdə ailədə də elədi. Mənim öz valideynim də, mamam da elə. Mən evdə saz çalanda mamam da ağlayır. Mam ağlayanda mən də kövrəlirəm. Amma hansı ifa idi? Bəlkə canlı bir dənə o burada həmin o teli vura bilərsən. Burada. İfa eləməmiş. Bax burada. Vuraram. Bir qolunu vura bilərsənmi? Vuraram. Aşıq Orxan Qazaxlı. Hər bir evin bir övladı var. Orxan qardaşımız belə bir misal vurdu ki, hərdən evdə sazı ifa edirdi. Anam kövrəlir. Hanı bu övladda ananı xoş halına kövrəldə, sevindirə kövrəldə. Bax, o övladlardandır ki, Orxan qardaşımız anasını bu sazın telləri ilə kövrəldir. Saz çalanda mam çox kövrəlir. Biraz hətta indi də efirə baxacaq Allah indi qoysa. İndi də baxanda həqiqətən çox kövrək adamdır. Sual verməmsənmi? Ana, bu mən övladım olduğunun üçün mən ifa edirəm. Mənə baxıb mağlayırsan, yoxsa sazın o ifasında nə hisslər var ki? Yox, bilirsiniz nəyə görə? Mən uşaqlıqdan sənətə gedəndə
İndi açıq deyim, indi özləri də baxacaqlar. İnşallah. Uşaqlıqda mən saza gedəndə həmişə mənə deyirdilər ki, sən nədir, aşıq nədir, bu yaxşı bir sənətə qoyun, bu uşaqdır, geçsin bir, nə bilim, şofer olsun, nə bilim, hansısa bir yerdə polis olsun, ora bura. Yox, mamam dedi ki, yox da, nə olur olsun, çətinlik də olsa, dedi, sazda qoyacam, mən sənətə qoyacam, dedi. Amma həqiqətən də indi-indi bir də görürsünüz, başqa qonşu kanallarda, verilişdə çıxanda, bütün qohumlar otururlar, baxırlar. Biri deyir, bu mənim qardaşım oğuldu. Biri deyir, bacım oğuldu. Biri deyir, bizim Orxandır. Amma ananız nə deyir? Anam deyəndə sadəcə anam kövrəlir. Çünki mamam həmişə istəyib ki, mən bu mərhələyə gəlim çatım. Həmişə mən bu yerə gəlim çatım. Burada mamam söz tapır. Çünki mamamın istədiyi yerdir bura. Mən bu pillədəyəm. Yəni də buradan da çox sağ olma bildirirəm ki, nə yaxşı ki, mən bu sənətdəyəm. Yəni, bu sənətə məni qoyub, bu sənətə yəylənmişəm. Həqiqətən də belə götürəndə, amma çox, necə deyim, bir çox ziyalılarımız var ki, vəsədə olan insanlar var ki, mən saz çalanda deyir ki, kəş bir dənə deyil, bir havasını çala bilərdim, deyir. Bəli. Belə insanlar var ki, rütbəsi var, mənə deyir ki, kaş deyir, bir pagomun deyir, verərdim, bir dənə hava çala bilərdim. Yəni, o qədər istəyən insanlar var ki, bəli, o qədər sazı duyan insanlar var ki, həqiqətən saz teyli dəyən ki, mücrübəsdir, kifayət teyli. Ümumiyyətlə, alətlər, yəni sim alətlərində belə bir xüsusiyyət var ki, bəzən şəraba bənziyir. İnsanın kövrəldiyi anlar, insanın sıxıldığı anlarda bəzən onu bir şərab bilərək onu içməyə çalışırsan. Belə bir şey var, duyum var. Əlbəttə, və onu sinəvə dayayıb, heç kimə deyə bilmədiyin dərdi saza deyə bilirsən. Olur belə şey? Bəli, əlbəttə olur. Bayaq, nə zamanlar? Sevən vaxtlar mı? O bir soh taxtaydınız, fikir verdiniz. Mən çox pis idim. Həqiqətən də burada bir dənə hava çaldım. O mənə ayıltdı. Hansı ifaydı ki? O türk melodiyasıdır. Uzun incə bir yoldayım. Amma çox tamaşaçılar bizə qulaq asır. Amma Orxanın o hissləri daha maraqlıdır. O ifanə ilə görün. Mümkündür mü? Mümkündür, mümkündür. Çox yox. Bir qısa. Yəni, bilirsiniz, tamaşaçılar, mən istəyirəm tamaşaçılara sazın nə qədər gücü var, onu göstərim. Yəni, bayaq görürsünüz, əziz tamaşaçılar, saz elə belə bir alət deyil. Saz bir körpə uşaq kimidir, onu qayğısına qalmalısın. Yəni, saz ifaçıları kökləyir onu, loru dildədir.
Yetər ki, bir söz var. Ümumiyyətlə, bir neçə saz ustadlarımla da bu barədə danışmışam, gənclərlə danışmışam. Və istərdim ki, bu günləri həmin sualı, deyək ki, gənc Orxan Qazaxlıya verim. Bəli, buyurun. Niyə axı? Niyə bizim keçmişimizdə o hisslər ki var, onları qoruya bilmirik? Bəlkə gənclər bu işlə məşğul olsun. Bəlkə gənclər bunu təbliğatına aparsın ki, yanıq kərəm bu qədər ucuz deyil. Amma bilirsiniz, bir şey var ki, yanıq kərəmin indi bir çox gənclərimiz var ki, o qədər də dərindən başa düşmür. Çünki yanıq kərəm deyəndə əsli kərəm. Bəli də. Onu gərək oxumaq lazımdır. Ya bizim dastanlarımız var. Düzgündür mü onu oynamaq? Onu oynamaq belə, düzgün belədir ki, indiki zamanədə kiməsə çatdırmaq olmaz onu. Çünki... Amma, axı, üzr istəyirəm, Orxan. Belə bir şey də duyum da var da, biz təbliğatımızı düz yönətməliyik. Ya, biz təbliğatımızı düz yönəldirik. Amma cəmiyyət ona imkan vermir. Çünki biz özümdən götürüm də, mən toya gedəndə orada mənə deyirlər ki, sənin burada bir saat vaxtın var. Aha. Mən istəyirəm ki, aşıq havası oxuyum, çalım. Bəl. Deyirlər ki, yox da bura aşıq havası yeri deyil. Burada görsəm, burada 300-500 nəfər var, hamı oynamaq istəyir. Bəl. Mən məcburam ki, burada elə bir şey çalım ki, var da ifalar. Bu cəmat oynasın. Olsun da, o qədər ifalar var. Mən bilirsiniz nəyə toxunmaq istəyirəm. Biz dəfələrlə bunu deyirik. Biz dəfələrlə efirlərdə bunu deyirik. Amma yenə də, məsələn, bizim işimiz nədir? Sizin işimiz ifa eləmidir. Amma bizim işimiz jurnalistlərin işi odur ki, harasa gedəndə və görürük. Eyni proses yaranır orada. Yəni, mən əgər saz ifaçısı olsam, yəni özümü saz ifaçılarını tutub deyə bilərəm. Çünki aşıq bilir bu nədir. Əlbəttə. Yanıq kərəm nə olan şeydir. Yəni, ola bilər, kimsə gəlirsə, mən sözümün məqsədi... Amma mən sizə özür istəyirəm deyim, onu düz vurğuladınız, aşıq bilir o yanıq kərəmini. Yəni, aşıq olan kəs bilir. Bəli. Dastan oxuyan bilir, şeir oxuyan bilir, qoşma oxuyan bilir, gəraylı bilir, təcnis bilir. Mənim maraqlısı bir siz nədir? Maraqlısı odur ki, bax, mən bir aşıqam elə bil. Sazı götürdüm əlimə və yanıq kərəmi ifa edirəm. Mən bilirəm orada nə baş verib. Çünki o sevgilisi ilə nələr oldu, nələr baş verdi. Bunu sadalamaq da illərdir, aylardır. Əlbəttə, biz bunu sadalamaq. Və o haldayam mən. Və bir nəfər də oynayır. Mən nahalı hiss eləyirəm. Məsələn, Orxan ifa edir. Çünki o insan oynamağını hiss eləyə bilməksiz. Mənə lazım deyil o kimsə ona hörməsizlik elədi, oynadı. Mənə lazımdır Orxanın o anda hissləri nədir. Bəlkə insanlar anda... bunu görəndən sonra, eşidəndən sonra yanıq kərəmə başqa zor yaxınlaşarlar. Amma Orxanın bir şey hissləri nə olur? Ki, amma bir şey də var ki, o yanıq kərəmini ifa eləyəndə sən özündə olmursan. Gedirsən. Əhsən, bax, mən bunu istəyirdim. Yanıq kərəm çalanda görmürsən, heç oynayanı görmürsən. Bax, mənə bu lazımdır. Çünki yanıq kərəmini dərk eləyən insan gözünü yumur, bir anlıq gedir. Bir də sonda ayılır ki, yox da kim oynadı, kim neynədir, o görünmür adamın gözündə. O oynamaq üçün başqadır. Oynamaq üçün toya girirsən. Dünən bir məclis var idi. Dəyərli bir ziyalımız idi. Onun ad günü idi. Bu insan 10-15 nəfər idilər. Hamısı aşıq saz sevər, hamısı ziyalı adamlardır. Maşallah. Tək saz. Dedilər ki, bir dənə Orxan olsun da. Mən çağırmışlar. Axıra qədər mən orada saz çalıb oxumuşam. Maşallah. Çəri sintisator girəndə dedilər, bu sənə hörmətsizlik olar, dedi. Sənki bəsdir. Sən yığışdır, get. Sintisator gələndə dedi, sən bəsdir. Çünki Aysa. Onlar sazı dərk edən insanlardır ki, deyil, sən sazın üstünə sintisator gəlsə də bu saz çalma da burada. Yəni ki, saza hörmətsizlikdir. Amma elə ziyalılarımız da var. Yanıq kərəm çalınanda gedirlər o dağlara. Mən görmüşüm. Bir neçə məclislərdə şahid olmuşam ki, hətta bir hansısa bir məclis idi, yadımdan çıxıb. Elə deyəsən, siz onlardan idi. Qazaq elə biz tərəf olar elə. Deməli, O ədalət varı. Nəsibov, Nəsib. Rəhmətlik. Deməli, onun sağımıza ziyalılar idi. O, yanıq kərəmi ifa eləyəndə bu kişinin kövrəlməsini gördüm. Hə, həqiqətən. Mikrofonu götürdüm.
O bilirsiniz nə dedi? Deyir, inanın ki, mənim atamla anam bir-birlərini necə sevirdilər. Yəni, anam gözləyirdi ki, atam yataqdan gəlsin, boyun otarmaqdan gəlsin. Siz baxaydınız ki, siz aradakı görüşlərə girsək, gənclər, mənim anam hər gün o günü gözləyirdi ki, atam gəlsin, onun üçün bəzənirdi, onun üçün daha əldən əyalan çıxırdı, düşürdü. Süfrə hazırlayırdı, özü də həmişə yerdə hazırlayırdı. Yəni, bilirsiniz, ümumiyyətlə, tək sazın içində deyil bu, bu böyük bir sevgidir. O sevgi bağlamışdı onu. Əlbəttə. İndi həmin aşıq, o kişi ədalət. Də deyir ki, mən həmin xanımsızam, bildin? Yanıq gələn məni ağladır. Aşıq Ədalət çox böyük ustad idi. Rəhmətlik. Amma o sənətin şahı idi, kralı idi. Bir dənə saz deyəndə Yanıq Kərəmi Aşıq Ədalət yada düşür. Nə gözəl baş sarı teli var idi. Baş sarı teli var idi, orta sarı teli var idi. Orta sarı teli. Amma o rəhmətlik, o kişi sazı əlinə götürəndə hamı sazını yerə qoyurdu. Bir də bilirsən kimi xatırlamaq istəyərdim üstadlardan. Onun gözü görmürdü. Bir saz ifaçısı var. Gözü görmürdü. Hə, gözü görməyə ifa eləyən var idi rəhmətə gedib. Adı xatırlamadım. İndi yadma düşər onu xatırladıram. Çox böyük ustad idi o da. Və tamaşaçılarımız sazın hər bir yollarının bir cıdırına düşdülər. Amma Orxanın bir müəllimlik duyğuları var. Tələbələriniz var mı? Tələbələrim var. Onu da qeyd edeyim ki, Nərmanov metrosunun üstündə elektron çıxan kimi orada bir ofisim var mənim, saz kursu, orada tələbələr hazırlaşdırıram. Harca bir 10-12 dən tələbəm var hələ ki, indi tətildir deyə biraz azdır inşallah. Baxın, xanlar birdən istədi Orxan müəllimin yanına gəlsinlər. Orxan müəllim qısadır dəlibli müvanı. Harada, tam harada yerləşir? Tam Nərmanov metrosunu çıxan kimi, metronu çıxan kimi düz qarşıdakı binada. Çox gözəl yerdir. Çox asan yerdir, mərkəzdir həm də. Mənim əslində, belə deyək ki, duyğularım olsaydı, rahatçılığım olsaydı, bir bekar vaxtım olsaydı, mütləq mən sizin tələbəniz olmağa çalışardım. İnşallah, nə vaxt istəsəz, gələ bilərsiniz, gözümüzdə yeriniz var. Çox sağ olun. Nə vaxt gəlsəz, qulluğunuzdayım. Çox sağ olun. İstərdik ki, tələbələrinizdən danışmamışdan, onun hansını nigaran qoyuruq da insanları. İnşallah. O tələbələriniz də görsün ki, bir saz ifasından sonra, Orxan qardaşımızın saz ifasından sonra Orxan öz tələbələrindən bizə açıqlama verəcək. Mənim gözüm üstə. Qazaxdan gəl.
Belə bir deyim oldu ki, Qazaxdan gəlmişəm. Bu çox gözəl sözləri var idi Orxan müəllim. Əslində, mən tamaşaçılara söz vermişdim sizin tələbələrdən danışıq ki, yəni sizin gənc tələbələriniz. Bax, Qazaxdan gəlmiş bir gözəl cavan oğlan bugün tələbələri var. Onu deyim ki, bir şey qeyd edeyim. Buyurun. Bu şeir bizim el oğlumuz, gözəl şairimiz Əhməd Hontoğlu'nun şeiridir. Eyvana çıx görüm səni, duruq Qazaxdan gəlmişəm. Çox cinas sözlər. Baxışınla isit məni, soyuq Sazaxdan gəlmişəm. Bəli. Çox dərin sözləri var indi. Çox maraqlıdır, bəli. Bu mahnı da yenidir. İnşallah xeyirli olar. Xeyirlidir. İlki də sizin efirdə oldu, çünki mahnı laf yenidir. Bugün hər əziz tamaşaçılar, mən Orxanı, o demək deyil ki, qoymuram öyə danışmağa. Sadəcə Orxan bu günlərə bizə sürprizlər eləyir. Hətta bir şeylə də gəlib. Orxan bəlkə də həyatının ən gözəl duyumudur bugün Orxanın. Ən gözəl həyatıdır bu günləri. Yəni, insan haçan sevinir dünyaya gələndə. Bir gün dünyaya gəlir, onda sevinir. Bu günləri Orxan qardaşımızın doğum günüdür. Orxan, yaşlığı gizlətmirsən də, yox? Xeyr. Niyə? Bugün doğum günüdür, çünki bilən bilir. Yəni, bizim yaşımız, bizim nömrəmiz o qədər də elə çətin deyil. Elə sosial şəbəkələrdən hardan vursan çıxır, yaşımız da çıxır, ünvanımız da. 26 yaş. Maşallah. Bugün... Orxan, mən istəyirəm sənə kömək eləyim. Ana hissləri var burada. Ananın sevgisi var burada. Ananı necə təbrik eləyərdin efirlən? Bugün ad günündür. Hamı səni təbrik eləyir. Sən ananı, gözəl ananı necə təbrik eləyə bilərsin? Təbrik eləyə bilərəm ki, anam çox xoşbəxt insandır ki, mənim kimi oğlu var. Maşallah. Yəni, qohumlardan belə söz çəndə hamı deyir ki, içki içirsən, deyirəm, yox. Başqa şeylər yox. Bəs sən necə uşaqsan, necə cavan oğlansan, deyirlər, heç nə eləmirsən, deyirlər. Həqiqətən də, yəni, qohumlar da belə özləri boyuna götürür ki, sən bizim nəsildə köhdə fəxr elənləsi bir insansan. Bax, ümumiyyətlə, ad günlərində biz hədiyə gözləyirik də. Amma mən həmişə düşünmüşəm ki, mənim ad günüm olsa, mən anama hədiyə aparım. Ad günün olsa, anama hədiyə eləyərəm. O da düzgündür. Mən elə axşam elə on deyirəm. Mənə dünən hədiyə veriblər, mənə götürdüm, anama verdim. Mamam deyir ki, yox da, cəmaat sənə verir, deyirsən də mənə verirsən. İndi həqiqətən də ananın yeri ayrıdır. İndi on... Borcunu biz qaytara bilməyik. O cavabı verə bilmədim ki, ana, sən bu dünyanı mənə hədiyə elədin, Allahın tərəfindən. Əlbəttə, yəni göz qabağındadır. Həqiqətən də göz qabağındadır. Allah bütün valideynlərə can sağlığı versin. Çənə gücü dişdə gərək. Ağıl, kəmal başda gərək. Daima xeyir işdə gərək. Bir atalar, bir analar. Allah bütün valideynlərə can sağlığı versin. Onları bizim üstümüzdən əksik eləməz. Amin. Çünki həqiqətən də elədir. Evdə bir boşluq olanda ya ata, ya ana olmayanda o ev çox soyuq olur. Bir də ki, qohumlarda bir şey hiss eləmişəm ki, bir ailədə getdiyin qohumda da, bir ailədə bir axsaqqal olmayanda o ev çox sakit olur. Ata istəri olur. Amma sizdə. Ata istəri belədir ki, təsəvvür eləyə bilmirəm. Yəni, Allah qalanlara can sağlığı versin, ölənlərə də Allah rəhmət eləsin. Amma mən çox vaxt deyirəm ki, mənə deyirlər ki, bugün sənin ad günündür, deyirəm, valla istəmirəm də, heç istəmirəm. Podarka, ora, bura, deyirəm, valla mən keçirmirəm, istəmirəm. Deyirlər, niyə? Demirəm. Sıxışdıranda ki, niyə? Deyirəm, valla həqiqətən də mən düşünəndə ki, mənim yaşımın üstə yaş gəlir, onların da qocalır, bilirsin necə, adam heç vaxt itirməyi istəmir. Bəli. Yəni, mən bir dənə onu istəyirəm ki, ad günü heç nə istəmirəm, amma onlara heç nə olmasın da. Çünki İnşallah olmaz. Həqiqətən də onlarsız bizim bir günümüz olmaz. Çox çətindir. Evlisənmi? Yox, hələ ki subaya. Subaya. Biz qayıtdıq dala və istərdim ki, bir bu sualımdan sonra bir ifadə eləyəsən. Eləyək. Yəni, verilişimizin artıq sonlarına yaxınlaşırıq. Mənə çox maraqlıdır ki, Orxanın bax, bu günləri sazı hamısı ala bilər sinəsinə, söz deyə bilər. Əlbət. Bu çətin bir şey deyil. Bax, mənim maraqlısı odur ki,
Orxan müəllim bu gün tələbəsinə özü kimi olmağa öyrədir, yoxsa elə yola verir o? Yox, çünki mən həqiqətən də o tələbələrin heç birini yola verməmişəm indiyə kimi. Evə də gedirəm öyrətməyə. Sinifdə də olur, gəlirlər ofisə. Həqiqətən də evə getdiyim uşaqlar var ki, üstlərində dururam, başdan üstə dururam ki, bu gün bunu öyrən də. Bir də görsüz bir tələbəm var, İsmail. O qayıdır ki, bəsdir də bu qədər öyrəndim, bəsdir. Deyirəm, yox, bunu axıra qədər öyrən. Çünki biz bu dərsi qutarandan sonra valideyni soruşur. Deyir ki, Orxan müəllim, bəs siz nə öyrətdiniz siz ona? Ona görə yola vermək heç vaxt lazım deyil. Yəni, mən heç vaxt yola verməyi sevməmişəm. Yəni, mən niyə görə bunu vurguladım? Əlbəttə. Yəni, tələbələrimiz baxanda onlar dəqiqliklə bilsinlər ki, bəs nə? Orxan müəllim can qoyur sizə üçün. Əlbəttə. Yəni Orxan müəllim sizə öz hisslərini paylaşır. Əlbəttə, bir sinətərdi. Tələbə nə qədər uzaqardan olsa, müəllim o qədər də fərəhlənir o tələbə ilə. Çünki bunun sabahsı günü var. Da mən tələbələrin hamısına deyirəm. Deyirəm, o istidə, soyuqda əziyyət çəkib gəlir sizdə yanıma. Saatlarla oturursunuz, çalışırsınız, öyrənirsiniz. Sabah gedib ucə başqa sahədə, başqa bir yerdə işləyəndə nə olacaq? Yəni, əmək itirir. Adam belə heyfislənir. Onu götürə bilmirəm mən. Nə qədər onlar yaxşı öyrənsə, nə qədər yaxşı ifa edib, yaxşı çalsalar, mən baş ucalığımdır. Orxan, ayrılmaq çox çətindir. Yəni, verilişin də sonları artıq gəlib çatdı. Yəni, hər bir şeyin öz gözəlliyi var. Əlbəttə. Hər bir verilişin öz gözəlliyi var. Uzun-uzun danışanda onun bir dadı marağı qalmaz. Amma, mən, buyur. Amma çox maraqlı oldu. Çünki bayaq mən baxıram, biz bir saat ürü keçdi. Başlayanda fikirləşirdim ki, necə olacaq, nətər olacaq. Amma necə keçdi, onu bilmədi. Ümidvaram ki, Aşıq Orxan Qazaxlı bu günləri bizimlə qonaq oldu bu bizik verilişində. İnşallah o gün olacaq ki, Orxanı bir də bu verilişdə görəcəyik. İnşallah. Demək, əziz tamaşaçılar, bax, biz bizik deyəndə bizim sözümüz odur ki, biz cəm bizik. Bizim sesimiz, sorağımız hər bir diyarda gəlsin. Hətta bir uca dağdan düşmənə bu ses gəlsin. Bu bizik. Sağ olun, əslində.